Ağstafa rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri uğurlu əməliyyat tədbirləri nəticəsində kultivasiya yolu ilə yetişdirilən çətənə kollar aşkar edilib. Rayonun Göycəli kənd sakini 36 yaşlı Vaqif Mehdiyevə məxsus evin həyət yanı sahəsində narkotik xassəli çətənə, kannabis bitkiləri götürülüb. Ağstafa rayon polis şöbəsinə daxil olmuş əməliyyat məlumatına əsasən sonuncu narkotik vasitələrin qanunsuz olaraq əkilib becərilməsində şübhəli olduğu barədə məlumat daxil olub və keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində 20 iyun 2020-ci il tarixdə saat 06 radələrində Mehdi Vaqif Raqifoğlunun yaşadığı Ağstafa rayonu Göycəli kəndində yerləşən evin həyət yanı torpaq sahəsinə baxış keçirilmiş və baxış zamanı həmin torpaq sahəsində xüsusi qaydada qulluq edilib yetişdirilmiş ümumi sayı 30 ədəd olan və hündürlüyü 44 cm-dən 1 metr 62 cm-dək olan ümumi çəkisi 5 tam 1675 kg olan tərkibində narkotik maddələr olan çətənə bitkisi olub aşkar olunaraq götürülmüşdür. Götürülən maddi sübutlar bioloji ekspertizaya təqdim olub. Dindirilmə zamanı Vaqif Mehdiyev çətənə kollarını şəxsi istifadəsi üçün becərdiyini söyləyib. Su ilə becərdim. Sonra toxum kimi əkdim yerə. Yəni ştil kimi əkdim yerə. Sonra ştil kimi əkdim yerə. Ondan sonra da mütəmadi su verirdim. Hətta 10 günən bir, 5 günən bir su verirdim. Başqa heç də vermirdim. Məqsədim də bu idi ki, istifadə edib çəkərəm. Stresim atar. Tələbə vaxtından keçirmişdim, amma heç vaxt şey eləmirdim, əkmirdim. Durur, toxum dururdu. Vaqif Mehdiyevin barəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Xatırladaq ki, Vaqif Rafiqoğlu Mehdiyev Mədəniyyət Nazirliyinin Ağstafa rayon Mədəniyyət evinin direktorudur. Kəmran Əskiparalı, Arif Şəmşədoğlu, Səs TV, Ağstafa.